Kongo Demokratik Respublikasında 2020-ci ildə qızılca xəstəliyindən sonra təcili peyvənd proqramı başladılmışdı. Belə bir səy milyonlarla insanın həyatını xilas etmişdi. Tədqiqatçılar son 20 ildə 112 aşağı və orta gəlirli ölkədə 10 infeksiyon xəstəliyi hədəf alan peyvənd proqramlarını nəzərdən keçirib. Alimlər əksəriyyəti uşaq olmaqla 50 milyona yaxın insanın peyvəndlərin köməyi ilə xilas edildiyini deyir. Bunlara qızılca, hepatit B, insan papilloma virusu və ya HPV və sarı qızdırma kimi xəstəliklər daxildir. Gavi Vaksin İttifaqı və Bill və Melinda Gates fondu tərəfindən maliyyələşdirilən tədqiqata vaksinasiya modelləşdirmə konsorsiyumu rəhbərliyi edib. If we continued with the vaccinations in our projections, Proqnozlarımızdaki vaksinlərə davam etsəydik, 2009-cu ildən sonra 47 milyon insan ölümün qarşısını alardı. Bu çox böyük rəqəmdir. Həqiqətən, burada göstərmək istədiyimiz peyvəndin COVID pandemiyasından əvvəl necə olacağını proqnozlaşdırdığımız idi. Bunun uzun müddətli təsirləri, vaksinasiyanın gələcəkdə uzun müddətli faydalarını vurğulamaq istədik. İmmunizasiya proqramlarının faydası spesifik xəstəliklərin qarşısının alınmasından daha çox olub. Məsələn, insanlar peyvəndlə qarşısı alınan xəstəliklərdən əziyyət çəkmirlərsə, deməli bu, infeksiyalar səbəbiylə səhiyyə işində daha stres yaradır. Yəni, insanları başqa xəstəliklərdə müalicə edə bilərsiniz. Artıq tədqiqatçılar COVID-19 pandemiyasının peyvənd proqramlarını pozacağından və əhatə dairəsinin azalmasına səbəb ola biləcəyi barədə xəbərdarlıq edir. Yalnız COVID-ə yoluxmuş insanları müalicə etmək kimi sağlamlıq xidməti deyil, insanların şəxsi seçimində əldə etdik. Onlar yalnız COVID-ə yoluxma qorxusundan vaksinlənməyə gedə bilər. Ümumdünya Səhiyyə Təşkilatı aprel ayında peyvənd proqramlarını yenidən yoluna qoymağa və daha çox insana çatdırmaq üçün immunlaşdırma gündəmi 2030 proqramına başlayıb. Bu, əsas vaksinlərdə tamamilə kənarda qalan uşaqların sıfır dozalı uşaqların yarısının azaldılması deməkdir. Bu, aşağı və orta gəlirli ölkələrdə yeni və az istifadə olunan 500 peyvəndin tətbiqinə nail olmaq deməkdir. Alimlər xilas edilmiş çoxsaylı insanın müasir təbabətin inkişafı və COVID pandemiyasına baxmayaraq, digər peyvənd proqramlarının qüvvədə saxlanmasının vacibliyini nümayiş etdirdiyini deyir.